Salam əziz 8-ci sinif şagirdləri. Bu videomuzda 8-ci sinif yeni nəşr dərsliyimizdən səhifə 139 fiqurların oxşarlığını izah edəcəm. Bilirsiniz ki, bu yazdıqlarım PDF şəklində qalır. Siz şərhləri oxuyuram, yazırsınız ki, PDF-i göndərin. Uşaqlar PDF-i göndərməyə şərhlərdə deyil, WhatsApp nömrəmə yazın. Məsələn, bunlar bu yazdıqlarım ötən mövzudan olan yazılardır. Bunları əldə etmək istəsəz, WhatsApp nömrəmə yazın. 053-84-32-31 nömrəsinə yazın. Bir də onlayn hazırlıqlar haqqında deyim. Onlayn hazırlıqlarımız həm buraxılışa, həm bloka, həm 5-ci və 8-ci siniflər üzrə təkmilləşdirmə, yəni 5-dən 8-ə qədər bütün riyaziyyatı öyrənmək istəyirsənsə, WhatsApp nömrəmə yazıb qruplarımıza qoşula bilərsiniz. Həm fərdi, həm qrup üzrə dərslərimiz keçilir. Şimdi baxaq mövzumuza. Bugün fiqurların oxşarlığını nisbət, tənasüb, miqyas öyrənəcəyik. Başlayaq. Demək, bu oxşarlıq nədir? Bu bölmədə öyrənəcəklərimiz. Ümumiyyətlə siz təkcə burada tənasüb, nisbət, miqyas deyil. Üç bucaqların oxşarlıqlarını da öyrənəcək. Dörd bucaqların oxşarlıqlarını, üç bucaqların oxşarlıq əlamətlərini istifadə etməklə məsələlər həll etməyi. Bir-bir baxaq. Tənasüb nədir? Burada azaldım. Tənasüb. Tənasüb. Bax, tənasübün xassələri verib kitabınızda, səhifə 139-da. Tənasübün xassələri, tənasüb özü nədir? İki nisbətin bərabərliyinə tənasüb deyilir. Qayda şəklində bu verilməyib kitabınızda, amma bunun qaydasını bilin. Tənasüb nədir? İki nisbətin bərabərliyinə deyilir. Bəs nisbət nədir? Kəsr xətti ilə bir ədədin digərinə bölünməsinə nisbət deyilir. A-nın B-yə nisbəti. Bax, bu deməkdir. Siz bu kəsr xətti, ümumiyyətlə bu kəsr xətti. Bu həm adlanır kəsr xətti. Həm adlanır nisbət. Həm adlanır bölmə. Bu xəttin, kəsr xəttinin mənalarını bilək. A-nın B-yə bölünməsi deyə bilərik. A-nın B-yə nisbəti deyə bilərik. B-də A artıq kəsr şəklindədir. Demək, kəsr xətti ilə göstərilən, yəni A böl B, B-də A, kəsr xətti ilə göstərilən A-nın B-yə nisbəti deməkdir. A-nın B-yə nisbəti bərabərdir S-nin D-yə nisbətinə. Bax, biz bunu kəsr şəklində oxuyanda B-də A bərabərdir, D-də S oxuyacaq, düzdürmü? Amma nisbət kimi desən, A-nın B-yə nisbəti bərabərdir S-nin D-yə nisbətinə. İki nisbətin bərabərliyinə nə deyilir? Tənasüb deyilir. İndi tənasübün hansı xassələr var? Birinci xassəsi, tənasübü çarpaz vura bilərik. Yəni, A-nı D-yə vurub, B-ni S-yə vurub, bu bərabərlik doğrudur. A vur D, bərabərdir S vur D. Yəni, bunun çarpazına vururuq, bu bərabərlik doğrudur və biz bundan bilirsiniz ki, tənliklərdə də, rasional tənliklərdə filan da çox istifadə edirik. Bundan əvvəlki mövzumuzda da istifadə etmişdik. Sonra tənasübün hansı xassəsi var? İkincisi, baxın, dərs kitabınızda da burada verilib, yaxınlaşdırıram. Bunların kəsin sürət məxrəci yerini dəyişə bilərik. A-nın B-yə nisbəti deyil idi, indi B-nin A-yə nisbəti götür. Birincidə dəyişmişsənsə, ikincidə də mütləq dəyişməliyik. Yəni, biz birincidə dəyişmişiksə, ikincidə dəyişməliyik ki, bərabərlik doğru olsun. Yəni, D-nin S-yə nisbəti şəklində götürməliyik. Yəni, birincini dəyişib, ikincini saxlasan olmaz. Daha sonra tənasübün hansı xassələri var? Baxın, üçüncüsü. Biz də burada surətləri götürə bilərik. A-nın S-yə nisbəti B-nin D-yə nisbətinə bərabərdir. Daha sonra dördüncüsü. Az istifadə etsək də A-nın B-yə nisbəti bərabərdir S-nin D-yə nisbətinə deyildi. Biz burada məxrəci olduğu kimi saxlayıb, surətlə məxrəci surətdə toplaya bilərik. Eyni ilə bərabərdir, məxrəci saxlayıb. Yenə S üstə gəldi. Sürətlə məxrəci sürətlə toplaya bilərik. Bu bərabərliklər doğrudur. Bunların hər biri nədir uşaqlar? Doğrudur. Bu bərabərliklər doğrudur. Gəlin indi aşağıda çalışma birimizə baxaq. Çalışma 1-də bizə deyir ki, əgər A-nın B-yə nisbəti S-nin D-yə nisbətinə bərabər olarsa, bu iki nisbət bərabər olarsa, onda A variantı üçün A üstə gəl 2B-nin B-yə nisbəti nəyə bərabər olacaq?
Bu deyəcəyim vacib qaydada bunu biz yuxarı siniflərdə çox istifadə edirik. Bax, bu şəkildə misallar olanda gələn il 9-suz və buraxılışa hazırlaşacaqsın. Məxrəc bir dənə olarsa, surətdə toplama və çıxma olarsa, surətdəki hər bir ədədi məxrəcə bölürsən. A'nın B nisbəti, arada üstə gəl işarəsi üstə gəl qoyub, 2B'nin B nisbəti götürürsən. A'nın B nisbəti, 2B'ni B'yə bölmək, sadəcə B'lər gedəcək, onda nə qalacaq? 2 qalmış olacaq. İndi bizə misalda demişdi ki, A'nın B'yə nisbəti axı, S'nin D'yə nisbətinə bərabər idi. Onda biz burada A'nın B'yə nisbətinin əvəzinə eyni ilə S'nin D'yə nisbəti üzərinə gəlir. 2 də yaza bilərik. Çünki A'nın B'yə nisbəti S'nin D'yə nisbətinə bərabərdir. İndi B variantına baxaq. A üstə gəlsə bölünsün, B üstə gələkdir, bərabərdir. Baxın, gəl indi biz üstə bayaqki ifadəmizi yazaq. A'nın B'yə nisbəti bərabərdir, S'nin D'yə nisbətinə demişdi, üzvmü? Burada bu misalı biz bir X'a bərabər edək. X'a Y'a fərqi yoxdur, nəyisə siz bərabər edə bilərsiniz. Burada yer balacadır. Ya da mən bunu silim təzdən yazaram. Burada baxın, A'nın B'ye nisbəti də bərabər olacaq X'a, S'nin D'ye nisbəti də bərabər olmuş olacaq X'a. Çünki bu da buna bərabərdir, bu da buna bərabərdir. İndi buradan A'ya BX, S'yə də DX deyə bilərəm. Əgər bunu deyə bilərəmsə, indi gəl B variantındakı sualımızı təzdən köçürürəm bura. B variantında sualım A üstə gələk S, B üstə gələk D'dir, bərabərdir. A'nın əvəzinə dedik, BX yaza bilərik. BX üstə gəl, S'nin əvəzinə dedik, DX yaza bilərik. B üstə gəl, D'ni isə olduğu kimi saxlayıram. Və yuxarıda görürsünüz ki, X'i ortaq vuruq kimi çıxarda bilərəm. Əgər X'i ortaq vuruq çıxartsam, B üstə gəl, D. Aşağıda da B üstə gəl, D qalacaq. B üstə gəl, D'lər getsə, qalacaq məndə nə? X'im. Və bizdə də bu X nəyə bərabər idi? X ya burada görürsünüz yuxarıda S, D-yə ya da ki A, B-yə bərabər. Yəni misal X-ə bərabər deyil, yəni yaza bilərəm S-nin D-yə. Yəni misal ümumiyyətlə S-nin D-yə nisbətinə bərabərdir. Və ya misal A-nın B-yə nisbətinə bərabərdir. Çünki burada misal gəlib X-ə bərabər çıxdı. İndi baxaq digər bəndimiz C variantına. C variantında A üstə gələk B, S üstə gələk D bərabərdir. İndi yenə eyni ilə biz dedik, axı, bir də qırmızı ilə yazın bunu burada aşağıda. Dedim ki, A'nın B-yə nisbəti bərabər S-nin D-yə nisbəti demirdi bizə. Bərabərdir. Bunu hər hansı bir, nə bilim, nə deyək? Məsələn, bir K-ya bərabərdir tutalım bu. Onu A böl B-də K-ya bərabərdir. Axı, A böl B K-ya bərabərdirsə, bu K-nın altına bir dənə xət çəkib bura 1 yaza bilərsən, düzdür? Biz hər bir şeyin altına xət çəkib 1 yaza bilirdik. Bunları çarpaz vursa, A-nı 1-ə vuranda A bərabərdir, B vur K-ya. Burada da yenə bunun altına 1 olsa, S-də böl, S-də bərabərdir K-ya, düzdür? Burada S bərabər olacaq. Ruşka dərs sərəmək olmaz. D, K-ya. Yasa. İndi əgər bu belədirsə, gəl bunu misala tətbiq edək. A-nın yerinə nə dedik? A-ya B, K dedim, yazaq. Dedik ki, A-nın yerinə, baxın burada B, K almışam. A-nın yerinə B, K üstə gələ, elə B-ni saxlayıram. S-nin yerinə nə yazmışam? D, K. D, K. Üstə gəlir D var, D-ni də saxlayıram. Burada B-ləri ortaq vuruq çıxartsam, K, B-nin yerində B-ni çıxartmışam, 1 qalır. D-ni ortaq vuruq çıxartmışam, K plus 1 qalır. Bərabərdir. K plus 1-lər gedərsə, qalacaq B böl D. Demək, misalımız B bölək D-yə bərabər oldu. Əgər misal B bölək D-yə bərabərdirsə, biz tənasübün xassəsinə görə B-nin D-yə nisbəti həm də A-nın S-yə nisbətinə bərabərdir. Axı, biz bu misalı A-nın S-yə nisbətinə də bərabər olduğunu deyə bilərik. Daha sonra 3 variant idi, bitdi. İndi baxaq nömrə 2-yə. Deyir ki, çalışma 2. Çalışma 2-də deyir ki, 3 metr, bu birincisidir, bölək 12 kilometrə bərabərdir. Ayrı-ayrı vahidlər olanda hesablamaq olmaz. Siz artıq fizika keçirsiniz. Yəni, bunu əvvəldən bilirsiniz 7-ci sinifdə. 3 metr həmişə hamısını kiçik vahidlərə gətiririk. Kilometr, metr. Metr kiçik, kilometr böyüdür. 1 kilometr 1000 metrdir. Ona görə 12-ni
vuracağım minə eləyəcək 12.000. O da bərabərdir. 12 ilə 3 xisar getsə aşağıda qalacaq 4.000. Yuxarıda qalacaq 1 metr. 4.000-də 1 metr. İndi metrlərdə əslində burada bu da metrdir. Bu da metrdir. Metrlər ixtisar gedəndə metr qalmayacaq. Bu metrlə də bu metr gedir axı. İkincisinə baxaq. 60 santim bölünsün 1 metr. O da bərabərdir. 1 metrimiz 100 santimdir. Burada da 60 santim. Santimlər gedir. Bu 0 ilə bu 0 gedir. 10 ilə 6 2 ixtisar getsə burada qalar 5. 6 2 ixtisar getsə burada qalar 3. Üçüncüyə baxaq. 350 qram böl 1 kilogram. 1 kilogramımız 1000 qramdır. 350 qramı da olduğu kimi yazıram. Qramlar getsə, neçəyə bölək? 50-yə bölək. 50-yə bölsək əgər. Bunu 50-yə böləndə qalır 20. Bunu 50-yə böləndə qalır 7. 20-də 7. Sonra qaldı 4-cüsü. Dördüncüsünü yazsaq. Bu yazdıqlarımı PDF şəklində əldə etmək istəyirsinizsə, şərhə yox. WhatsApp nömrəmə yazın uşaqlar. Şərhlərdə ata bilmirəm. WhatsApp nömrəmə yazsanız, WhatsApp-da sizə PDF şəklini göndərərəm. Bir də mütləq şərh yazmağı unutmayın. Mütləq. Mən hər gün şərhlərə baxıram, şərhləri oxuyuram. Şərh yazmağı unutmayın. 20 kilogram böl 4 qram. 20 kilogramımız 1 kilogram 1000 qramdırsa 20-ni 1000-ə vuranda 20.000 edər. Burada 4-dür. 20-ni 4-də böləndə qalır 5. Bu 3 sıfırı onun sonuna yazsam edəcək 5.000 qram. Qram, qramlar da getdi. Çalışma 3-ə baxaq. Çalışma nömrə 3-də birincisi nə deyir ki, S-nin 8-ə nisbəti bərabərdir, D-nin 12-ə nisbəti olarsa, S-nin hansı doğrudur deyir. Aha, S-nin 8-ə nisbəti, D-nin 12-ə nisbətinə bərabərsə, biz bilirik ki, surətin surətə, məxrəcin məxrəcə nisbəti bərabər olur. S-nin D-yə nisbətini götürə bilərəm, buradan da 8-in 12-ə nisbəti olacaq. 8 ilə 12, 4-ə ixtisar getsələr, burada qalır 2, burada qalır 3. Eləyəcək 2-nin 3-ə nisbəti. Bəli, doğrudur. İndi baxaq ikincisinə. B-nin 4-ə nisbəti bərabərdir. S-nin 5-ə nisbəti olarsa, B plus 4-ün 4-ə nisbəti bərabərdir. 5-ə nisbətinə. Bunu verib biz. İndi görək ki, bu doğrudur, yoxsa yox. Biz bilirik ki, demişdik ki, bax, əslində, bu əsil olanı burada yazıram. Əslində biz bilirdik ki, məxrəc olduğu kimi qalırdı. Məxrəc olduğu kimi qalırdı. Surətdə isə məxrəclə surət toplanırdı. Düzdür. Yəni, B üstə gəl 4 olacaq. Bərabərdir. Məxrəc olduğu kimi qalırdı. Surətdə isə surətlə məxrəc toplanırdı. Amma burada C üstə gəl 4. Yox, C üstə gəl 5 olmalıydı. Demək ki, bu nədir? Səhvdir. Aha, indi 4-cü çalışmaya baxaq. Çalışma nömrədir. Ədəd oxu üzərində qeyd edilmiş nöqtələr arasında məsafənin nisbətini tapın. AB-nin CD-yə nisbətini istəyir. AB-nin CD-yə nisbətini istəyir. Nisbət biliriz də bir ədədin digərə bölünməsi nisbət adlanır. AB-miz 2-dir. CD-miz 6-dan 9-a qədərdir. Bax, fikir verin. AB-miz A-dan B-yə qədər 2-dir. 1 və 2. Deyəcəksin, mənim burada 0 niyə sayılmır? 0 sayılmır. Ya da belə desə, başı salın. Bax, əgər sən A-nın üstündəsən, burada da B-dir. Burada 0-dır, burada 1-dir yazılmayıb, burada da 2-dir. Çıxdığın nöqtəni sayma. Amma dayanacağın nöqtəni say. Bax, AB yazılmayıb. Çıxdığın nöqtəni sayma. A nöqtəsindən çıxmsan da AB-dirsə, A-dan çıxıb B-də dayanacağım. Çıxdığın nöqtəni sayma. Son çatdığın nöqtəni say. Ona görə olacaq 1, 2. Demək AB-m olacaq 2. Mənə CD-dir. Yenə C 6-da deyil. Çıxdığın nöqtəni sayma. C-dən sonra xəttləri say. 1, 7-nindir yazılmayıb. 2, 8-də, D-də 3-dür. CD-də axı. D-də bir şey yazılmasa da mən sənə deyim xəttləri sayırsan. Çıxdığın xətti yox. Gedib çatdığın xətti sayacaqsan. Olacaq 3 dənə. Sonra... İkincisi,
B, D'nin S, F nisbəti bərabərdir. BD'ye baxaq. Bax, BD çıxdığın xətti sayma. Ondan sonra ama D'nin xəttini sayacaqsan. B'dən D'ye qədər geçsin. 1, 2, 3, 4, 5, 6, 7 D'dir. D'ını sayırsan. 7'nin S, F nisbəti. S'ni S'dən F'ə qədər bütün xəttləri sayacağıq. F'i də sayacağım. Amma çıxdığım S'dən çıxmışam, F'ə gedirəm. Çıxdığım öz evimi saymıram. Getdiyim evi sayacağım. 6'nı saymıram. S'dən sonra 1, 2, 3, 4, 5, 6, 7. F'i də sayıram. 7'nin 7'ye nisbət edəcək 1. Üçüncüyə baxıram. Üçüncüdə BF'in A, D'ye nisbəti bərabərdir. BF, B'ni saymırıq, F'i ama sayacağıq. 1, 2, 3, 4, 5, 6, saymağımı itirdim. BF'yi sayırdı, bir de sayım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11'in F'i sayırdıq, F'ını saydıq. AD'ye nisbəti. A'dan D'ye A'nı saymıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, D'ını sayıram ama. Çıxdığı saymırsan, çatdığı sayırsan. Dördüncüyə baxaq. Dördü buradan yazaq. S, F'in S, F'in nəyə nisbəti? AB'ye nisbəti. S, F'i istəyirdi. S, F nə qədərdir? S'ni saymıram, ama F'i sayacağım. 6'ını saymıram. 6'dan sonra 7'nin xətti 7 var. Görünmür. Oradan sayıram. 1, 2, 3, 4, 5, 6, 7. CF 7'dir. AB. A'dan B'ye de A'nı saymırıq. 1, 2. B'ni götür sana. 1 ortadaki xat. Bir de B'de. B'de ikinci xat. 7'nin 2'ye nisbəti. 5'i yazıram. FD'nin. Y, S nisbəti. FD. F'dən D'ye kadar qaydaq. F'i çıxdığım nöqtəni saymıram. Çatacağım nöqtəni sayıram. F'i saymıram. Y'dən başlayıram. 1, 2, 3, 4 D'ını götürdüm. 4'ün. Y, S'ye nisbəti. Y, S. 1, yeni götür, yeni saymıram. 1, 2, 3, 4, 5, 6. 4'ün 6 nisbəti. Onu ixtisar edib 2'nin 3'ə nisbəti kimi götürə bilərsiniz. İxtisar etsəz. Bu qədərdir bu səhifəmiz. Gələn videomuzda növbəti səhifəni izah edəcəm. Yeni nəşr dəstəyin inşallah 8-ci sinifi izah edirəm bir-bir. Videoyu bəyənməyi, kanala abunə deyilsən sizə abunə ol. Şərh yazmağı mütləq unutmursunuz. Şərhlərə mütləq baxıram. Bir də videoyu like etməyi, kanala abunə olmağı unutmursunuz. Hələlik sağ olun.